Çeş burada. Çeş. Buyurun. Bugün Rıza Səfərsoyun məhkəmə prosesi keçirildi. Məhkəmə prosesində baş verənlər, qaldırılan vəsatətlər, məhkəmə nə ilə bitdi? Deməli, Rıza Səfərsoyun bugün məhkəmə nəzarəti qaydasında verilmiş şikayətinə baxılırdı. Məsələnin mahiyyəti ondan ibarətdir ki, 24 noyabr 2023-cü il tarixində evdə tutulan vaxtı qanunsuz hərəkətlər nəticəsində həm Rıza Səfərsoyun özünə zor tətbiq edilmişdi. Özünün dediyinə görə qeyri-insani rəftara və işgəncəyə məruz qalmışdı. Eyni zamanda onun həyat yoldaşı Təranə xanım Səfərsoy da həmin hücum nəticəsində xəsarətlər almışdı. Təranə xanımın xəsarətlər almasına dair tibbi sənədlər də mövcud olmuşdu. Həkimə müraciət eləmişdi, həmin tibbi sənədlər də var idi. O səbəbdən həm Rıza Səfərsoyun müdafiəçisi kimi mən özüm, həm də ki Təranə xanımın özü sərbəst surətdə onlara qarşı törədilmiş zorakılıq hərəkətlərinin araşdırılması ilə bağlı Xəzər rayon prokuroruna müraciət eləmişdik. Təəssüflər olsun ki, Xəzər rayon prokuroru heç bir araşdırma aparmadan, hətta çöldə olan, azadlıqda olan Təranə xanımı prokurora dəvət edib, heç olmasa izahatını almadan cinayət işinin başlanmasının rədd edilməsi haqqında qərar qəbul eləmişdi. Həmin qərardan şikayət vermişdik. Məhkəmə nəzarəti qaydasında işə baxırdı Xəzər rayon məhkəməsinin hakimi İlham Cəfərzadə. Rıza Səfərsoyun özü dindirildi, Təranə xanım dəvət olundu bizim vəsaitimiz əsasında nə qədər ki məhkəmə qapalı keçirilirdi və yekunda hakim qərarın qanunsuz olduğu qənaətinə gəldi və Xəzər rayon prokurorunun cinayət işinin başlanmasının rədd edilməsi haqqında qəbul etdiyi 18 yanvar 2024-cü il tarixli qərarını ləğv etdi və əlavə araşdırılması üçün həmin materialları prokurorluğa qaytardı. Bir bu qədər. Çox sağ olun, Nazım. Buyurun. Məhkəmə prosesində olanlar danışsın. Kim olubsa məhkəmə prosesində onlar danışsın. Təranə xanım, zəhmət olmasa qısa açıqlama verdən hadisəni. Birinci növbədə əziyyət çəkib gələn jurnalistlərə, yoldaşlara öz təşəkkürümü bildirirəm. Var olun ki, Rıza bəy həbs olunandan bugünə qədər dəstək olursunuz. Çox sağ olun. Məhkəmə barəsində verdiyiniz suallara görə də çox sağ olun. Onu bildirim ki, mən zalda, yəni hakimin dəvəti ilə iştirak elədim. 24-ü noyabr 2023-cü ildə baş verən hadisəni danışdım. Hakim məni dinlədi və vəkilimizin də dediyi kimi Xəzər rayon prokurorluğunun verdiyi qərarı ləğv elədi, qanunsuz hesab elədi. İşin yenidən araşdırması üçün ilkin təkminli istintağa göndərildi. Deyəcəklərim, yəni ondan ibarətdir ki, ictimaiyyət nümayəndələrin, cəmiyyətin diqqətini onu çatdırıram ki, nəhayət ki, Rıza bəy həbs edildiyi gündən bugünə qədər ilk dəfə idi ki, sağ olsun deyək, İlham Cəfərzadə hakim vəkilimizin vəsadətini təmin elədi. Ümid eləyirəm ki, Rıza bəyin o biri məhkəmələri də haqq ədalətlə həll olunacaqdır. Rıza bəy tezliklə öz azadlığına qovuşacaqdır. Mən haqq ədalətin qalib gələcəyinə inanıram və ona görə də mübarizə aparıram. Mən bütün Azərbaycan xalqını salamlayıram. Bütün Azərbaycan xalqına azadlıq arzulayıram. Və burdan bütün hakimlərə, bütün məhkəmələrə və eyni zamanda başda İlham Əliyev olmaqla başçımıza müraciət edib deyirəm ki, bu dünya belə getməyəcəkdir. Nəriman Həsənzadənin bir dənə bir şeiri var. Deyir ki, dünya bir nərdivandı, qalxanda mehribandı, inəndə nə yamandı.
və eyni zamanda Nəriman Həsənzadədən əvvəl Ustad Aşıq Qurbani deyibdi. Qurbani qəmlənmə kərəmkanı var. Ədalət hakimin haq divanı var. Bu qoca fələyin nərdivanı var. İnən ağlayarmış, qalxan gülərmiş. İlham Əliyev, dünya belə getməz. Həmşə hakimiyyətdə olmayasan ki, çalış bu xalqa zülm eləmə. Zülmün axırı olmur. Sizi bütün siyasi məhbusları, bütün Rıza Səfərsoydu, Tofiq Yaqubludu, Əvəz Zeynallıdır, Arzu Sayadoğludur, Bəxtiyar Hacıyevdir. Ümumiyyətlə, 300-dən yuxarı siyasi məhbuslarımız var. Bu siyasi məhbuslar kimdir? Hamısı haq sözünü deyənlərdir. Haq sözünü deyənlərin ağzını yumma. Mən bütün siyasi məhbuslara azadlıq, azadlıq və azadlıq tələb edirəm. Azadlıq! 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 Əziz bəyə azadlıq! Əvəz Zeynallıya azadlıq! Bütün siyasi məhbuslara azadlıq! Şamo Eminə azadlıq! Sağ olun. Sağ olun. 300-ə yaxın siyasi məhbusların hamısına azadlıq. Başqa kimin oldu? Çox, çox sağ olun. Əziyyət çəkdiniz. Sağ olun. Hörmətli izləyicilər, nəzərinizə çatdırım ki, bugün Bakı şəhəri Xəzər rayon məhkəməsində Alov partiyasının sədri Rıza Səfərsoyun, həmçinin onun həyat yoldaşı Təranə xanımın verdiyi şikayətə baxıldı və Təranə xanımın bildirdiyinə görə bugün ilk dəfə olaraq onların hüquqlarını müdafiə edən vəkilin verdiyi vəsatət təmin edilib. Hal-hazırda biz Xəzər rayon məhkəməsinin qarşısındayıq və gördüyünüz şəxslər də Rıza Səfərsoyun hüquqlarını müdafiə edən şəxslərdir. Gülnaz xanım, bir əlavəm var. Demək, Rıza bəy Səfərsoy Alov partiyasının sədridir. Alov partiyası Azərbaycanda partiyalar haqqında verilmiş qanuna əsasən öz fəaliyyətini dayandırıbdır. Rıza bəy Səfərsoy Azərbaycan Milli Müqavimət Hərəkətinin təsisçilərindən və yönətim qurumunun üzvüdür. Bildiyiniz kimi qazidir, hərbiçidir, ikinci qrup əlildir. Çox sağ olun, əziyyət çəkib gəlmişsiniz. Rıza bəy başda olmaqla bütün siyasi məhbuslara azadlıq tələb edirəm. Azərbaycanda geç, tez haqq ədalətin qalib gələcəyinə inanıram. Rıza Səfərsoy başda olmaqla bütün siyasi məhbusların azad olmağını tələb edir. Belə getməz. Xalqla bir yerdə olmalı lazımdır. Hakimiyyət gərək xalqla bir yerdə olsun, millətlə bir yerdə olsun. Bütün siyasi məhbusların azadlığını istəyirəm, tələb edirəm. Məhkəmə nə vaxt davam etdiriləcək? Yoxsa bu bir dəfəlik olan məhkəmə prosesindən idi? 29-u Rıza bəyə necə deyilər, qondarma cinayət işinin məhkəməsi olacaq. 29-u. Mayın 29-u. Bəli, saat 15:00-da açıq məhkəmə olacaq. Hər kəs iştirak eləyə bilər. Dünən mən Rıza bəy ilə görüşəndə diqqətinizə çatdırım ki, Rıza bəyə nədir, ünvanlandırılmış saxta cinayət işin məhkəmə, növbəti məhkəmə prosesi 29 may 2024-cü il saat 15:00-da keçiriləcəkdir. Dünən mən Rıza bəylə də görüşdüm. Rıza bəyin özünün də fikri bu oldu ki, Rıza bəyi tanıyan bütün siyasi ictimai fəallardan, vətənpərvərlərdən həmin məhkəmədə hüquq müdafiəçilərindən, Rıza bəy Səfərsoyun hüquqlarını müdafiə edən şəxslərdən həmin məhkəmə prosesində iştirak etmələrini bildirdi və məhkəmə prosesini özləri izləyib öz fikirlərini cəmiyyətimizə açıqlamasını mənə dedi. Mən də bunu sizin vasitənizlə, sizin kanallar vasitəsilə ictimaiyyət nümayəndələrinin diqqətinə çatdırıram. Rıza bəy Səfərsoyun hüquqları müdafiə komitəsinin üzvləri, Milli Müqavimət Hərəkətinin üzvləri, ümumiyyətlə bütün yəni siyasi partiyasından asılı olmayaraq vətənin
qeyrəti, şərəfi, vicdanı olan hər bir kəsini Rıza bəy Səfərsoyu dəstək olmağa çağırıram. Həmin məhkəmə prosesi açıq olacaq, kim istəsə iştirak edə biləcək. Bir daha öz təşəkkürümü bildirirəm. Buyurun.